Eyyub Bəşirov 1998-ci il noyabrın 24-də Yevlax rayonunun Ərəş kəndində anadan olub. Eyyub Ramizoğlu Bəşirov Böyük Vətən müharibəsinin 2-ci Qarabağ döyüşlərinin iştirakçısı olub. Son anına qədər döyüşərək Tərtər, Ağdara istiqamətində Suqovuşan uğrunda gedən döyüşlərdə alnından aldığı snayper gülləsindən oktyabr ayının 13-dən 14-nə keçən gecə qəhrəmancasına şəhid olub. Döyüş yoldaşlarının dediyinə görə Eyyub düşmənin üstünə gedir, qorxmur və geri qayıtmaq istəmirdi. Anasının arzusu ilə hərbi vəzifədə çalışan Eyyub öz arzusu olan vətən borcunu ödəmək üçün vətən dardadır, ana vətən bizi çağırıb deyərək döyüşlərdə iştirak edib. Çox xoşum gəlirdi hərbi formada geyinən oğullardan. Şərəfli peşə idi, bir o qədər də hər an ölümlə burun-buruna olacağını bildiyim peşə idi. Azərbaycan xalqı heç vaxt şəhidləri unutmur. Ona görə ki, şəhidlər ölmür. Xalq yaşadıqca, onun şəhidi də onunla birgə yaşayır. Nəsillər dəyişdikcə, sizin adınız da əbədləşəcək. Şəhidliyim mübarək, nur üzlü şəhidim.